həbsxanada cəza çəkən hər bir məhkumun öz cinayəti, öz cəzası və öz taleyi var. 5 nəfərin ölümündə təqsirli bilinən ömürlük məhkum Seyran Nəsimanoğlu Əliyevin də özünə məxsus həbsxana hekayəsi var. O, həm azadlığını, həm də gözünün nurunu itirib. Gəlin bu məhkumun həyat və cinayət tarixçəsini onun öz dilindən eşidək. Doğulmuşam Balxan kəndində. Sonra oxumuşam, Sabir adı məktəbdə oxumuşam. Ondan sonra getmişəm Qazaxıstana. Qazaxıstana gəlmişəm Leningrada. Oradan da anamın elinə görə qayıdıb gəlmişəm. Sonra da getmədim Avro. 91-ci ildə gəlmişəm. Daha müharibə də başladı, getmədim Rusiyətə. Qaldım burada. Orada bu hadisə oldu. Seyranın cinayət tarixçəsi çox qəlizdir. Həm də çox faciəlidir. Onun dediyinə görə hadisənin səbəbi evdə yaranmış baldız və gəlin münaqişəsindən yaranıb. Bacısı oğlu Elçin Əliyev Qarabağ döyüşlərində ağır yaralanaraq həlak olub. Bu hadisədən sonra evdə söz-söhbət yaranıb. Şəhidin həyat yoldaşı acıq eləyib gedib ata evinə. Bu hadisədən bir neçə gün sonra 5 nəfər öldürülərək yandırılıb. Baca oğlum Elçin Əliyev Füzuli rayonu Seyid Əhməli kəndində şəhid olmuşdu. Elə bir meclisi yola verəndən sonra qalıb kömək eləyirdim də bacım gildə. Onun ailəsi nəsə bacılarla yola getmirdi, baldızlarla gəlin. O da sonra uşaq anada olundan sonra bir həftə çıxıb gedib, acı qalib gedib atası yerinə. Oradan sonra gəldilər, dalaşdılar evdəkilər orada, ayırdım onları. Sonra 2 gün keçəndən sonra bu hadisə olur. Beş nəfər ölmüşdü. Mənim yeznəm Tahir Mərkəliyev, bacım Gülbacı Əliyev, Əliyeva, qızları, xanımdır, Ruhiyyədir, bir də Aynurdur. 5 nəfər ölüb. Məhəmmədi kəndində oldu da bu, Afşarın Məhəmmədi kəndində. 94-cü mayın 7-sini 8-də keçən gecə. Yığıblar birinci mərtəbəyə, yandırıblar evi. Mən də təzə evdə böyük bacı oğluna orada olmuşam. İkisini də tutmuşdular. Seyranın dediyinə görə qətlə yetirilən bacısını çox istəyirmiş. O illər keçdikcə həbsxananın bu dar məkanında ötən günlərin yaşantılarını bir daha xatırlayır. Anam kimi istəmişəm onu, o məni böyüdüb. Evdə böyük bacım olub, mən onun anamına da çox istəmişəm. Hələ ərə gedəndə o vaxt ağlaya-ağlaya mən yapışmışam ki, aparmayın. Mənə də hələ bir yanı balalı aparırlar. Əl çəkməmişəm, yadıma gəlir. Bu qonşu kəndə gedirdi ərə. Nəsə, hələ bir öz anam kimi baxmışam da ona. Ən istədiyim adamdır. Ən əzizlərimdən biri odur. O vaxt mən Valisiyadan, Rusiyadan bir dənə teleqramla, bacımın teleqramını vurublar ki, bacın xəstədir, o cür iş gücümü açıb gəlmişəm. Yazıblar ki, Gülbacı bacın xəstədir, gəl. 91-ci il birinci dəfə aprel ayında gəlmişəm o teleqramla. Amma görürsünüz, mən işimi, gücümü atmışam orada, gəlmişəm. Bacımı istəməsəm gəlməzdim. Amma gəldim, gördüm, anam rəhmətə gedir. 5 nəfərin ölümündə təqsirli bilinən Seyran Əliyev bu cinayəti boynuna alaraq ölüm hökmünə məhkum olunub.
güllelenme olacaktı. Öyle ölmek istedim ben özümde. Öyle gülleleseydiler beni çoktan ölüp gelmiştim. Bir müddet sonra ölüm hükmü ömürlük cezayla əvəz olunduğundan o sağ kalır. 20 il evvel baş vermiş həmin hadisəni Seyran belə hatırlayır. Ölmek istedim. Ben dedim güllələsinlər çıxım gedim de. Məni qorxsaydım ben de ölərdim de. Ölümdən qorxmuyordum. Ona göre sağ kalmışım. Hatta starşine vardı orada. Ona dedim ki, daha güllənim isə üçün dərmanlar çatdan verin bizə. Öləy də mənə. Deyi, dərman bahadır deyi. Hələ belə öləcəksən. Ölüm bayıldaydı. 120-ci kamerada olmuşum. Elə belə günlər qabları verirdilər yeməyə, səhər. Axşam yığırdılar. Amma güllə olan günü, demək səhər tezdən zaxtır gələ deyil, səhər yemək. Qabları yığdılar. Hamısı elə bildi, hə, yenə gəlirlər güllələməyə. Amma elə bir o günü, bir iki gündən sonra çoxlu sağlıq xəstəliyi tutdu, öldü qorxudan. Hələ bu besedi ki, qabları səhər tezdən yığdılar. Çox sıx xəstələndi. ...98-ci Heydər Əliyev təşəbbüsü ilə... ...98-ci ildə ömürlüklə əvəz olundu. Martın 30-unda da gəlmişik bura. 98-ci il. Bizə radio vermişdilər, bir iki ay ondan qabaq. Radioda bütün bu Milli Məclisə gedən söhbətləri eşidirdik hamısını, canlı. Orada Murtuza Ələsgərov deyirdi ki, 20 ilə artıq olmaz. Heydər Əliyev də deyirdi ki, uzun müddətli cəzanı. Amma Sudabə Həsənov deyirdi ki, bunlara ömürlük verirsinizsə, ailələrinə də elə bir ömürlük verirsiniz. Razı deyirdi Sudabə Həsənov. Bunlar hamısını mən radiodan eşitmişəm. Bir var, biz özümüz əziyyət çəkək. Amma biz elə bir ölüb gedəndən sonra iki gün, üç gün ağlayacaqlar, qutarıb gedəcək. Amma beləncək, hələ indi nəvələr də deyir ki, ha vaxt gələcəksən, ha vaxt. Məhkum üçün ən vacib məsələlərdən biri də dörd divar arasında tənha qalmamasıdır. Vaxtaşırı yanına gələn dost-tanış, qohum-əqraba məhkumun cəza müddətini nisbətən ağrısız başa vurmasına səbəb olur. Seyranın yanına gəlib gedənlər də elə öz ailə üzvləridir. Gəlirlər, maşallah. Balaca uşaqlar, gözüm mələ bir balaca görürdü, gətirdim balacanı, adam nəvəni. O da ondan sonra da gözüm çılıb. İndi sizdən gələyəndə deyirlər, ay baba, ha vaxt gəlirsən, deyirəm, ha vaxt bıraxdılar, gələcəm. Danışırlar indi. Telefonda hələ birinci onlar gətirirlər mənim söhbətəri. Onlara görə danışıram da. Hə, bana. Böyük əsgəridədir də. Qabaq oyla danışırdım, indi daha əsgəridədir. Orada da indi inşallah 10 aydan sonra gələr. O vaxt balaca idilər, indi böyük hamısı gəlir. Qardaş oğlanlara gəlir, bacı oğlanlara gəlir. Balalarım gəlir. Əsasən, bura uzaq olduğunu balnisiyaya gedəndə orada yaxındır dərlər. Orada çox gəlirlər. Burada ayda bir dəfə gəlirlər. Artıq neçə illərdir Seyranın gözləri tamam tutulub. Həbsxanada doğmalardan uzaq bir yerdə görmə qabiliyyətini itirmək ən faciəli məqamlardan biridir. Bu hadisəni təsəvvür eləmək belə çox çətindir. Gözüm
ne bileyim o vaxt televizyon verdiler bize. Bir bazı yakından bakırdım. Zayıflamış bir gözüm. O da hala bir gözüm söndü. Sağ gözüm. Babası da göz davulensi varmış akrası. Ben de bilmiyorum. Ben de babayı davulayım muhalece alıyorum. Yavaş yavaş tutuldu. Böyle ahirin iki yarımda görürdüm bir balaca sol gözümden. Şimdi tamam görmüyorum. Her şey karanlıktı da. Bir tane ses eşitirəm size de. Böyle ama kamerada da 6 yılda bir kameradayım. Her şeyi bilirim de. Bir attım o yana, bir attım bu yana. Öğrenmişim de. Ama çetindi, çok çetindi. Azı GGN kaydalarını əməl əlindir çetindi. Kalan şeyler de aynı dinlerim. Uşağlar kömək eləyirlər de. Yanındakiler. Allah köməklər olsun. Ancaq sesini, sizi gördüm, sesini tanıdım. Ancaq sesini tanıyorum. Kimi ki, qabaqla tanımışam. Sesi yadımda qalıb. Sesi ilə biləcəm ki, kimdir. Bu tez adamları, yox, tez adam gəlik tanış olsun ki, filan kestir. İçeri girən kimi dedim sizə, Mübariz müəllim. Tanıdım sesinizden. Seyran 24 ildir həbsdədir. Bu müddətdə onun azadlıqda qoyub gəldiyi az yaşlı uşaqlarının toy mərasimləri də olub. Övladlarının toy şənliklərini həbsxanada keçirmək məhkum üçün ən ağrılı yaşantılardan biridir. Toylar olanda mən bura gəlmişdilər, nişanlı olanda. Buradan xeyir dua aldılar məndən. Burada geldiler de yanıma. Burada xeyir dua vermişim onlara. Gediblər. Toy şekillerini gönderdim. Qabaq televizyonda yok idi yaxın. Şekillerini böyle gönderdim ve albuma bakmışam. Toy şekillerini. O vaxt, çok vaxt balnisaya gelirdiler yanıma da xəstəydim. Toy günü yadımdadır, burada da qeyd edirdim. Hele ondan qabaq, 5 gün qabaq bacı oğlum da toy olub. Yadımdaydı, yani yanındaki adamla qeyd edirdik. Ağdamlı balası vardı, oyuna 9 yıl bir yerde oturmuş. Oyuna qeyd edirdik yani. Hele de böyle şirniyat zat da, ne qeyd. Sonra yanıma geldi, toy albomu getirmişler de, bakırdım. Ama toyun şekilleri var, onu daha indi lazım değil bana. Çekiliş, toyun çekilişi var ama daha indi ne indir ama. Esas da bakmışım şekillerine. Artıq neçə illərdir gözləri tutulan bu ömürlük məhkum qaranlıq dünyadadır. Həbsxana şəraitində o özünü necə idarə eləyir? Şikəstiyim də, şikəstəm də. Heç onu şikəst olmayanda bir dəhənin dolanıdır. Yoxdur. Qoruyub, kökü qoruyub. Qabaq operasiya olardı. İndi bilmem daha indi deflatla icazı verirler deyilsin göz değişmeye ama ben de kökü koruyup. Olublar neyse Türkler eynek düzeldirdiler. Belki ondan oldu o aparatla. Başka bir yoktu. Seyranın düçar olduğu bu mərəzə həkimlər əlac tapa bilərmi?
Dediyinə görə uzun müddət müalicə olunub. İlk vaxtlar hər şey qaydasında olsa da, gözünün kökü quruduğundan müayinə və müalicələr heç bir səmərə vermir. Bəli, müalicə eləyirlər qabaq. Yaxşı idi, bu bütün açkını da çullamışdı. Bir gözüm əla gör. Mənim bilsin nə lazım idi? Bu sağ gözümü çıxartmaq lazım idi. Ona da rəy vermədilər də. Amma sol gözüm müalicə eləmişdi. Sağ gözü yenə vurdu, kör elədilər. Amma sağ gözümü çıxartsaydılar o vaxtı. De, burada bir iki nəfər var elə ki. O sağ göz yenə vurdu, kör elədi. Amma müalicə olmuşdu. Açkı da eynəksiz baxırdım hər şeyə. Elə birdən belə vurdu, kör elədi. Söhbətimizin səmimi anında ondan ən çox nəyi görmək istəyirsən deyə soruşdum. Gözləri tutulmuş bu ömürlük məhkumun ən çox kimi və nəyi görmək istədiyini sadəcə öyrənmək istədim. Balaca nəvələrimi. Böyüyünü görmüşəm. Hə, bəli. Hə, balacaları görür desəydim mən. İnşallah, əgər Allah istəsə görərəm. Seyran, işıqlı dünyada heç nəyi görməsə də, qaranlıq dünyada bəzən istədiklərini görür. Belə hallar ancaq qaranlıq gecələrin yuxularında olur. Elə bir günə yuxu görürəm, İndi siz də yuxu görürsünüz yəni ki. O ayılan momenti, axırıncı kadr qalı gözümdə, elə bir inanmıram ki, gözlərim açılıb. Nə qədər sirkərim, o axırıncı kadr qalı baxı gözümdə. Görürüm ki, əməli başı görürəm mən. Sonra indi bir dəqiqə görürsən, yox olur. Çıxı gedir. Bir ay bundan qabaq bacım günü görmüşəm yuxarı. Çünki sağ qoyub getmişəm axı onları, mən ölü günlərini görməmişəm axı. Birdən belə gəlib görsən külə dönüblər, necə olar adam? Bəzən məhkumlar cəza çəkdikləri kameraların kiçik olmasından giləylənir. Amma kameranın kiçik olması seyrana sərf eləyir. O kiçik kamerada öz hərəkətlərini nizamlaya bilir. Yaxşıdır ki, bu otaqda 6 ildir də bir kameradır, yəni. Öyrənmişəm də daha. Yoxsa çox çətindir də. Yanındakilər də başa düşürlər. Qulluq əliyirlər, Allah kimi elə olsun. Amma çətindir, çox çətindir. Bacardığım şeylə özüm deyirəm ki, əldə eləyim, qoy özüm əliyim. Birdən olur da, məsəl üçün, 3 gün, 4 gün tək qalır adam. Ona görə tək qalanda daha çətin olmuyor. Yaşamışam, 3 gün tək yaşamışam. Bir kamerada 6 il bir yerdə olasan, ara çətin. Əlim tapır da əlimlə. Amma qoyduğumu qoyuram, əgər kimsə onu götürsə, tapmayanda biraz hissləyənəm. Amma yerində olanda qoyduğum. Tapırım, tez tapırım. Əgər mən qoymuşam, siz götürmüşsünüz onu, sonra biraz mit olur. Böyük olsa harada bir babalıca əlimi atan gün tapıram. Bir dəfə gəlib bir on attım, gedəsən, sonra tapasam. Balaca kamera ki, mən güllədə olmuşam, lap balaca kamera idi, 8 nəfər olmuş. 4 kvadrat metrdə 8 nəfər. Onu da yarısı sevirdik, yarısı şükonkalar. Balaca indi, mənim üçün bu balaca deyil, normal idi. Ömürlük məhkumlarla söhbətin sonunda ənənəvi olaraq
birdən azadlığa çıxsan, həbsxanadan birbaşa hara yollanarsan, sualını veririk. Çünki ömürlük məhkumların bu suala verəcəyi cavab bizim üçün çox maraqlıdır. Seyrana bu sualı verib verməmək üçün götür-qoy eləsəm də ənənəni pozmadım. Ya, hələ qapının ağzında oturanam, gözləyən kimsə aparsın məni. Özüm heç yerə tərpənmədim, gedib quyuya da düşməyim. Bu qədər oturgünə soyu gedib, əzginə üst başı. Heç yerə tərpənmədim, qapının ağzında oturanam. Kimsə axı gəlib aparacaq da məni. Hələ balaların yanına, qəlb üstündə gedərdim, görüm neçə nəfərdir orada, bizimkilərdən. Qəbrisini gedərdim. Bu da 5 nəfərin ölümündə təqsirli bilinən, 24 ildir cəza çəkən ömürlük məhkum Seyran Əliyevin həbsxana hekayəsi. Seyran həm azadlığını, həm də gözünün nurunu həmişəli itirib. O, bu iki dözülməz dərdi ömrünün sonuna kimi yaşamalı olacaq. Çünki o, ömürlük məhkumdur. Rezonans göstərdi. Allah göstərməsin.